Sürətlilik kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu silisiumdur. Silisium mövzusu üzrə nəzərdən keçirməyi düşündüyümüz alt başlıqları ekranda görürsünüz. Və ilk öncə slaydımıza başlamadan daha öncə sizə qeyd etmək istəyirəm ki, bir daha saytımız artıq hazırdır. Link açıqlama bölməsindədir. Oradan daxil olub bir-birindən faydalı və maraqlı resurslarla tanış olub istədiyiniz resursu yükləyib istifadə edə bilərsiniz. Daha çox sözü uzatmıram. Açıklama bölməsindəki link hamınızı saytımıza aparmaq üçün gözləyir. Beləliklə biz başlayırıq. Gəlin ilk öncə silisium ilə ümumi bir tanış olaq. Silisium kimya elementlərinin dövrə sistem cədvəlində 4-cü qrupun əsas yarımqrupunda yerləşən bir elementdir. Və silisium haqqında nəyi bilməliyik? Bilməliyik ki, silisium qeyri-metaldır. Metallar və qeyri-metallar arasında keçid təşkil edən elementlərə çox yaxındır. Ona görə də biz onda bəzi metal xüsusiyyətləri də görürük. Ümiyyətlə cədvəllə tanış olsaq, kimyə formulu Si-dir, yəni silisium və burdan aşağı gəlirik. Onun nüvəsində 14 proton və 14 neytron olduğunu görürük. Nisbi atom kütləsi 28-ə bərabərdir. Energetik səviyyələri atom ətrafında elektronlar 3 energetik səviyyədədir fırlanırlar, dövrəlirlər və burda burda ümumi şəkildə görürük atomun quruluşunu. Bu tərəfə keçəndə isə biz yenə bəzi yeni məlumatlar görürük. Elektronların təbəqələr üzrə paylanması 2 8 4 kimidir. Oksidləşmə dərəcələri isə +4 və -4 arasında dəyişir. Yəni ki, özündən güclü elementlərlə qarışıqlı təsirdə olduqda 4 elektronunu verir və +4 olur. Özündən zəyif elementlərlə qarışıq təsirdə olduqda zayıf gücü burada tabii ki elektromanyetlik baxımından götürülür Bu zaman isə -4 oxşeşmə dərəcəsi göstərir və beləcə 4 elektron qəbul etmiş olur. Aşağı hissəyə gəlirik. Qsı elektron formulu 3s2 3p2-dir. Burdan oxuyuruq ki, bunun yenə də dövrü 3-dür, qrupu isə yuxarıdakı 2-sini toplayırıq, 4 eləyir və burada da bunun niyə 4 elektron qəbul edib neytrdiyi aydın olur. Xassələrinə görə qeyri-metaldır, amma yenə deyirəm, metallarla qeyri-metalları ayıran sərhədə yaxın olduğu üçün bunda bəzi cüzi metallara məxsus xüsusiyyətlər də görə biləcək. Misal üçün önümüzdəki saytlarda görəcəksiniz ki, digər qeyri-metallardan fərqli olaraq metallarda hamısında yox, təbii ki, bəzilərində çox rahat həll ola bilirsilə üçün bu da onun, yenə deyirəm, həmin diaqonalə yaxın yerləşməsi ilə izah oluna bilər. Təbiətdə tapılmasına gəldiyimiz zaman mən ilk öncə qeyd etməliyəm ki, silisium elementləri arasında mənə kifayət qədər həyecanlandıran elementlərdən biridir. Niyə? Çünki hansı ki, qədim insanlar e, silisiumdan alətlər hazırlayırdılar. Təbii ki, onların əməliyyat alətləri primitiv idi. Daş əşyalar idi. Bundan kəsici, doğrayıcı vasitələr düzəltmişdilər. Elimizdə biz silisiumdan özümüzdə telefonlar, noutbuklar, e, planşetlər, qol saatları, məsələn, ki, elektron cihazlar hazırlamışıq. Və mən inanıram ki, 10 e, illiklər, 100 illiklər keçsə belə, bizim yenə də silisiuma ehtiyacımız olacaq. Çünki hər də elektronika varsa, Yenə disiliyum olacaq. Baxın, bu maraqlı element qədim dövründəki dövr və gələcək dövr demədən bütün dövrləri bir-birinə bağlayan, bir-birinə əlaqələndirən bir elementdir. Məhz yer buradan ona görə giriş etdik ki, silisium sözü silik sözündən gəlir və onun əsl mənası, yəni tərcüməsi latın dilindən istifadə edəmiriksə, çaxmaq daşı deməkdir və ona görə də mən belə bir giriş etdim. Yer qabığında yayılmasına görə kifayət qədərdir. Yer qabığının yerin ümumi kütləsinin, belə deyək, 26%-ni ə e, silisium təşkil edir. İkinci yerdə digər almasına görə, birinci və üçüncü yerdə hansı elementlər var, bunlar haqqında danışmışıq. Yaddınıza qalıbsa rəy bölməsində onları bizə bildirməyinizi xahiş eləyirəm. Təbiətdə üç stabil izotopu var, hal-hazırda müəyyən olunmuş üç stabil izotopu var. 28, 29 və 30-dur. Təbii ki, bunlardan ən geniş yayılanı 28 zə topudur. Ona görə də atom kütləsinə baxdığınız zaman 28-in kütləsinə daha yaxın çıxır. Çünki ədədi orta tapılanda faizlərə görə o, daha çox meyl elir. Son qiymət Və burada deyir ki, silisium bəzərlədilmiş metallarda həll olur. Bunu mən öncə də sizə qeyd etmişdim. Silisium üçün sp2 və sp1 birləşmə halları davamsızdır. Məsəl üçün karbonun sp2 və sp1 birləşmə halları kifayət qədər davamlı idi. Biz bundan danışmışdıq. Amma silisiumda belə deyil. O hibridləşmə halları davamsız olduğu üçün o birləşmələri də silisium üçün davamsızdır və ya yoxdur. Ona görə də silisium əsasən sp3 halında olan birləşmələrini biz görürük ətrafımızda və bunun da səbəbi yenə də həmin hibridləşmə halının daha davamlı olması ilan izah olunur. Beləcə bu saydımızda bitirdiyik. Silisiumun allotropik şəkildə dəyişmələrinə silisiuma çərçədən baktığınız zaman, yəni saf alda silisiuma onun hansı allotropiya olduğunu fərqləndirmək demək olar ki mümkün deyil. Yəni çox çətindir. Əbaktıqda bilməyə olmur bunu. Zahir görünüşünə görə bir fərq ortaya çıxmasa da, molekulyar quruluşunda çox ciddi fərqlər var. Amorf və kristal sizium arasında. Xüsusilə də texnologiyanın inkişafı ilə bağlı olaraq bizim kristal sizium olan tələbatımız daha çox artıb. Yəni biz bacardıqca elektronikanın tələblərinə görə kristal sizium sintez etməyə çalışırıq və təbii ki, orada aşqarlar qatılacaq, ona və sair. Bu bizim özümüz deyil. Amorf silisiumsa xassəsinə görə kimyavi cəhətdən kristal silisiumdan daha fəaldır. Bunu burada da qeyd eləmişik. Bu da ondan izah olunur ki, kristal silisiumda Silisiumlar arasındakı rabitə hamısı eyni tiplidir və möhkəmdir. Onların reaksiya cəlb olunması üçün bu rabitələr ayrılmalıdır. Ona görə də reaksiya ancaq həmin kütlənin səthində baş verə bilər, yəni içəridə baş verə bilmir. Amma amorf silisiumda isə içi hərəkətçiliklər olduğu üçün belə başa düşək ki, reaksiya nisbətən dərindliklərdə də gedə bilər və buna görə də fəallığı amorf silisiumun kristal silisiumdan kimyəvi olaraq fəallığı daha yüksək qeyd olunur. Almasına gəldik. Silisiumun alınmasından öncə təbii birləşmələrinə nəzər salaq. Silisium O2-dir, kvars qumudur. Burada formulalarını görürsüz. Ağ gildi, çörüşpatı, dazbesti, talkdır. Nefelin də bir də kvarsdır. Bunların hər birinin formulalarını yadda saxlamağınız məsləhətdir çünki bir çox tapşırıqlarda verilir. Ona görə də bu cədvəli bir qədər saxlayıb bu hissəni cədvəli qeyd eləməyiniz və ya öyrənməyiniz məsləhət görülür. Besselius ilk dəfə 1822-ci ildə silisium alanında bu üsuldən istifadə etmişdi. Silisium floridü götürür və ona kalim ilə təsir eləyir. Bu zaman sərbəst silisiumu ilk dəfə olaraq ala bilmişdi Besselius. Biz sənayədə hal-hazırda e, silisiumu texniki məqsədlər üçün Qumlan alırıq, qumu kömürlə birlikdə qızdırırıq. Burdan silisium alınır və karbon monoksid çıxır. Burada reaksiya o qədər yüksək temperaturda gedir ki, silisiumun bir qismi karbonla öz reaksiyaya girir və burdan karbonun da alınır. Karbon çox yüksək mexaniki möhkəmliyə malik olan bir materialdır. Ona görə də ondan cilalayıcı materiallar hazırlanır və həmçinin karbonun don ərimə temperaturu da kifayət qədər yüksəkdir. Və burada silisium karbidin su ilə reaksiyası var, bu karbonunun. Bu reaksiya çox yüksək temperaturda gedir, 1200 dərəcələrə yaxın. Burada silisium O2 silisium x4 alınır. Və həmin silisium O2 maqneziumla da reaksiya girir və burdan silisium və maqnezium oksid əmələ gəlir. Burada qeyri-adi bir şey yoxdur məncə. Eyni reaksiya alüminium üçün də getməlidir, çünki maqnezium üçün gedirsə, onun üçün də getməlidir. Əmsallar bir qədər fərqlidir, amma ümumi mahiyyət eynidir. Və silisium x4-ün sinklə reaksiyası Buna da təəccüblənmirik, niyə? Çünki biz girişdə də dedik ki, silisiumda bəzi metallik xassələr görürük. Burada da onun bir metal kimi sink tərəfindən sıxışdırılıb çıxarıldığını görə bilərik bu reaksiyada. Və bura gəldik CH4 silanlı. Silan ümumiyyətlə tək deyil. CNH2N+2 alkanlarda olduğu kimi alkanlar üzvü kimyavüzü də orada keçirir. Elə bir sıra əmələ gətirirlər və həmin sıranın nümayəndələri e, deməli monosilan, disilan, trisilan olaraq növbəylə, yəni silisium atom sayına görə artır. Bu halda ola bilsin ki, əlavə bir video gəlsin silanlar haqqında. Çünki silanlar özlərində geniş bir mövzudurlar. Yəni alkanlara oxşamağa çalışan silisium nümayəndələridir, amma tam da oxşaya bilməyiblər. Yəni bunu biz növbəti slaydların, növbəti videoların birində ətraflı silanları Arjən nəzərdən keçirərik. Və burada geldik. Sizium yod 4-ü parçalayırıq. Burdan da sizium və yod əmələ gəlir. Sizium karbid haransə ki yuxarıda var idi. Buna natrium hidroksidin, yəni gələvinin işte, iştirak etdiyi gələm məhlulunda reaksiyasından iki müxtəlif, e, deməli duz alınır. Buduzlardan biri silizium unduzudur, digəri isə karbonun duzudur və çox maraqlı məncə də yadda qalan reaksiyalardan biridir bu reaksiyada. Ondan sonra da siklordördə hidrogenlə də təsir eləmək olar. Həmin siklordörd bayaqkidir. O siklordördə hidrogenlə təsir eləyəndə yenə də biz nəyin şahidi oluruq? buradan sizisiumun hidrogen tərəfindən sıxıştırıb çıxaldığını görürük və deməli sizisium o qədər ə, belə deyək də zəyif metaldır ki, hətta hidrogen belə onu sıxıştırıb onun yerinə keçə bilər. Yəni bu baxımdan mən demişdim ki, o metallara sadəcə oxşamaq istəyir. Yəni metallara aid demək olar ki, heç bir xüsusiyyəti yoxdur. Gallik kimyavi xassələrinə. Siz isə bütün kimyavi xassələri o qədər də rəngarəng deyil. İlk öncə bunu qeyd edək. Passivdir normal şəraitdə. Otaq temperaturunda reaksiya girdiyi tək element var, o da flordur, bildiyimiz qədərilə. Florla otaq temperaturunda reaksiya girir. Qalan bütün reaksiyaları gördüyünüz kimi hamısı qızdırılma ilə müxtəlif temperaturlarda baş verirlər. Bizə burada reaksiyaların öz məhsulları yox, onlardan alınan məhsullar daha maraqlıdır. Məsəl üçün maqneziumdan silisiumun reaksiyasından silisid alınır, yəni maqnezium silisid. Ümumiyyətlə metalların silisiumla birləşmələrinə silisidlər deyilir. Bunu qeyd eləyək. Bu silisid də xlorid turşunla reaksiyaya daxil olduğu zaman yenidən silan və maqnezium xloridi alınır. Oxşar olaraq, əgər siz o silanı yandırsanız, silan da sizə silisium O2-nə su verir, yəni silan yanabilir. Ümumiyyətlə silanların əksəriyyəti yanır, amma onların yanma temperaturları müxtəlifdir. We'll be right <laughs> back. bunun qeyd eləyək. Silisium hasillə reaksiyaya girə bilər. Buradan CF4 plus hidrogen alınır və bu indi növbəti dərslərdə öyrənəcəyik şüşənin HF tərəfindən həll olunmasının da əsas səbəblərindən biridir. Silisium və onun birləşmələri HF-ə qarşı davamlı değillər, onlar da həll olurlar. Ona görə də bunu biz növbəti şüşə bölməsində nəzərdən keçirəcəyik. Silisium natrium hidroksid və su ilə reaksiyaya daxil olur. Burada gördüyünüz kimi natrium silikat və hidrogen alınır. Burada isə artıq biz onun bir qeyri-metal olduğunu görə bilərik. Biz ümumiyyətlə Nə demişdik yadınızdadsa demişdik ki, metallıq və qeyrimetallıq nisbi bir anlayışdır. Əgər bir element e, bir elementə nəzərən metaldsa, başqa bir elementə nəzərən özünü qeyrimetal apara bilər. Və burada bizim mütləq metal və mütləq qeyrimetal anlayışımız var idi ki, o da o idi ki, bu element bütün elementlərə nəzərən ya metal olur ya da qeyrimetal olur və bu zaman biz ona mütləq deyə bilərik. Hal-hazırda cədvəldə mütləq e, mütləq qeyrimetalımız flordur. Mütləq metalımız isə hal-hazırda ki, statistikağa görə cəcdium və onun ətrafındakı elementlərdir və ondan sora indi yeni elementlər kəşf olundusa təbii ki mütlək metalluq anlayışı da dəyişəcək. Orda sabit bir şey yoxdur. Sizium xloridlə su ilə təsir elədik və burdan HCl siziumu üç bir daha alındı. Sizium hidrogenlə reaksiyası getmir, bunu unutmayaq. Bu reaksiyanı aparmaq mümkün deyil. Siziumun su ilə reaksiyası var. Təəssüf ki, bəzi kitablarda yoxdur deyilsə də bu reaksiya müəyyən temperaturda, yəni yüksək temperaturlarda gedir və sizium O2 ilə hidrogen alınır. Siziumun azotla reaksiyası da var. Burdan siyan nitrit dediğimiz nitritlerden olan bir numunede alınır. Bu siyan nitrit maraqlıdır çünkü qələvi məhlul ilə reaksiya girəndə <coughs> natrium silik ki natrium metasilikatdı bu səf eləmirəmsə natrium metasilikat bir də amoniak əmələ gəlmiş olur. Silisium xlorid 4 hidrogenlə reaksiya girir və buradan HCl-nə silisium əmələ gəlir. Bunu da unutmayaq. Və burada virus reaksiyasına bənzər, mən az öncə qeyd etmişdim, silanlar ümumiyyətlə özlərinin halkanlara oxşatmağa çalışırlar və onların bəzi reaksiyalarına da girirlər. Məsələn, burada silanlarda fikir versəz, görərsiz ki, CH3 qrupları bir-birinə birləşəcək. Məsələn, burada baxaq. Baxın bu CH3 skrup planlarından ikisi birləşərsə 2H6 əmələ gətirir. Na trimin iştiraki ilə bu da alkanları oxuyanlar bilir ki, üzvi kimyada alkanların kimyəvi xassələrini bilənlər bilir ki, bu da bizə virus reaksiyasını xatırladır. Yəni ona bənzər belə bir reaksiyada silisium üçün mövcuddur və mümkündür. Si2O2-nin karbon və xlorla reaksiyası var. Burdan SiCl4 əmələ gəlir və CO karbon monoksid əmələ gəlir və burada ə, maraqlı olan ondan ibarətdir ki, ə, karbon siziumu oksidlə redüksiya edir, xlorla oksidləşdirir. Bir növ karbon burada oksigen çıxarır, sizium sərbəst qalır, qalan kimi də xlorla reaksiya girir və sizium xlorid əmələ gəlmiş olur. Tətbiqinə geldik, gəlin tətbiqinə də bidirək. Tətbiqinə gəldiyimiz zaman isə mən e, Silver Intellect botumuz olan ChatGPT-dən bir xeyli kömək aldım. Çünki son tətbiq sahələrini bilmək istəyirdim ki, hazırda müasir dövrdə sizisiumla məqsədlə tətbiq olunur və bunları da mənə ChatGPT verdi, çox gözəl tədbir sayələri qeyd elib bura. Bəzi anlaşılmazlıqlar var ki, öz aləmində tərcümə elayıb. Məndə heç onlara çoxuna fikir verməmişəm. Elə şeylər olsa, təbii ki, rəy bölməsində yazın. Orda müzakirə edək hansı tədbir sayələri var, nə üçündür. Onları orada bir yerdə araşdırıb e, tətbiq eləyə bilərəm və qeyd eləmək istəyirəm ki, bu daha faydalıdır. Bu tətbiq bölməsi, niyə çünki bizim kitablarımız köhnə rus kitablarının üzərindən yığıldığı üçün və heç bir yenilik gəlmədiyi üçün kitablarımıza bu saydın bu hissəsi kitablardakı bir çox materiallardan daha dəyərlidir deyə düşünürəm. Və beləliklə slaydımızın sonuna gəldik. Sürətli kimya kursumuz aktivdir. E, aşağıda əgər sadəcə yəni videonun aşağısında onun materialları var, oradan görə bilərsiniz. Linkə daxil olun, keçin. Əgər dərslərə qoşulmaq istəsənizdə əlaqə nömrəsi ekranda görünür. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti slaydlarda görüşənə qədər deyirəm. Hələlik.